sahibkarlıq subyektlərindən işğaldan azad edilən ərazilərdə xidmət, logistika, istehsal sahələri üzrə fəaliyyət göstərməklə bağlı sahibkarlığın inkişafı fonduna müraciətlər daxil olub. Fond Qarabağda fəaliyyət göstərmək istəyən sahibkarlara güzəşli kredit verəcək. Sahibkarlığın inkişafı fondunun idarə heyəti sədrinin vəzifələrini icra edən Osman Xaliyev 2021-ci ilin yekunlarına dair mətbuat konferansında belə deyib. Bu il sahibkarlara 140 milyon manat güzəşli kredit verilməsi nəzərdə tutulub. Müraciət və sahələrdən asılı olaraq bu rəqəm dəyişə də bilər. Hazırda işğaldan azad edilmiş ərazilərdə sahibkarlığın maliyyələşdirilməsinə dair mexanizmlər hazırlanır. Sahibkarlığın inkişafı fondunun sədri vəzifəsini icra edən Osman Xaliyev bildirdi ki, fond yeni mexanizmlər əsasında Qarabağda fəaliyyət göstərmək istəyən sahibkarlara güzəşli kredit verəcək. İşğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərmək və sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün müraciət daxil olarsa, biz bir mənalı şəkildə bu müraciətlərə müsbət baxacağıq. Əlavə maliyyələşmə mexanizmləri üzrə təhlillər aparırıq, aidiyyatı strukturlarla razılaşma mərhələsindədir və əgər bu mexanizm, bu proqram qəbul olunarsa, əlavə dəstək tədbiri kimi o sahibkarlıq subyektlərinə dəstək göstəriləcək. Osman Xaliyev qeyd etdi ki, ötən il 131 milyon manatlıq güzəşli kredit verilib. Bu kreditlər sayəsində 3213 yeni iş yerinin yaradılması planlaşdırılır. Fondun strateji fəaliyyət planına uyğun hədəflər üzrə bu ildə işlər davam etdiriləcək. Sahibkarlığın inkişaf fondunun strateji planın fəaliyyət planına uyğun hədəflər üzrə işlərin davam elətdirilməsi, burada qeyd etdiyim kimi elektronlaşmanın tətbiqi üzrə işlərin davam elətdirilməsi, eyni zamanda insonal bazanın gücləndirilməsi istiqamətində işlər davam elətdiriləcək. Qeyd edək ki, ötən il sahibkarlara dövlət zəmanəti ilə 499,8 milyon manat kredit verilib. Pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən sahibkarlardan 6940 müraciət daxil olub. Dövlət zəmanətli kreditlərin əldə edilməsi üçün tələbat 1,7 milyard manat təşkil edib. Zümrüd Tahirqızı, İsa İsmailov, ATV Xəbər.